ikinci dəfə ailə quran məşhur cütlük klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu və aktrisa Aysel İbrahimli maraqlı paylaşım edib. Xalq arasında kişilər günü kimi qeyd edilən 23 fevralda yoldaşından hədiyə gözləyən Hüseyin onunla əyləncəli video çəkib. Aysel isə hədiyə alsa da Hüseyinə bildirməyib, məni biabır etmə deyib. 23 fevral. Gəlir, gəlir, hədiyə. Mən səhifəyə, Vəsimə Marta heç nə yoxdur. Allah haqqı mənə hədiyə almasın, vəliyə verməsin, yoxdur. Ha, mən özüm hədiyə... Alı bak hazırca, gətirdi. Vəsimə Marta bir dənə nərgiz gülü sənə. Alıb.